mən istəyirəm qonağımızı təqdim edim. Ayxan Əlizadə. Kubartla məşğul olan Ayxan Əlizadə. Mən dünən Ayxanı sosial mediada gördüm və o Ayxana vuruldum. Bu balaca istedad, bax buradan deyirəm, əminəm ki, bizi izləyən dövlət qurumları da var. Dostlar, bu balaca evladınızı götürün himayənizə və bilin ki, bu uşaq gələcəkdə nələrsə gözəl bir şeylər yaradacaq. Bilirsən, nələr yaradıb, nələr edib. Ayxan, bir özümü təqdim elə bizə görək ki, hansı məktəbdə oxuyursan, ümumiyyətlə, bax bu cür istedadın haradandı səndə, nəçə yaşından başlayıb formalaşmağa? Adım Ayxandır, Sumqayıt Şəhər 11 nömrəli tam orta məktəbinə 6A1 sinifində oxuyuram, 3-cü kubik rubiklə məşğulam. Əsərləri təzə eləməyə başlamışam hələ ki. Birinci əsərim daim olmuşdu, sonralar başqa məşhur insanları dələməyə başlamışdım. Xudayar Yusifzadəni eləmişdim axırıncı dəfə əsəri. Müəllimim, Həzrət müəllim də mənə kömək eləyir bunları yaratmaqda və əzi dəyişiklikləri eləməkdə əsərdən sonra. Onunla birlikdə də əsərlərimiz var. Son əsərimiz bizim İlham Əliyev olmuşdu onunla birlikdə. Amma mən görməmişəm o əsərləri, çünki biraz da bugün gecikdim səhər-səhər, ona görə videoları izləyə bilmədim. İstəyirsiniz, bir baxaq. Biz bərabər izləyək. Söhbətimizi davam edək. Happy birthday to me. Redaktorumdan xayiş edəcəkdim ki, onun digər o hazırladığı məşhur insanlarla bağlı video görüntüləri varsa, gəlin onları təqdim edək, göstərək. Çünki nəyə görə deyəcəm? Yəni, Əlzi, bax, sənin sağında əylə, solunda əyləşən şəxs Hikmət Acıyevlə şəxsən görüşüb. Bəli, mən istərdim ki, özü dedi ki, Fira dedi ki, portretini hazırlamışsan. Və elə, bəlkə videosuna baxaq, nəyə görmək istəyir ki? Elə, desən, bax, gör, oxşarlıq birə birdir, yoxsa arada bir fərq var. Yəni, adicə... Happy birthday nə idi yerdiniz, ey, oraq? Azər, sən nə dalıram ilham, Azər, Azər, nəvvəli sözlü dünyam, Azər, Azər, söhbət inşallı məkan, Azər, Azər, yaşa var ol hər zaman, Azər, Azər, sən nə Çox oxşatmışsan, çox oxşatmışsan. Elə bil ki, birə-bir dəqiqlik. Adıcə, bir dənə sən əlindəki nə olar götürüm. Bax, bu kubikların rəngləri var da, düzdür mü? Bu rənglərlə insanın portretini hazırlayıb yaratmaq və bu rənglərlə onun eyni dərəcədə, eyni anda hansı rəngdən istifadə etməlisin, dəqiqliyini otuzdurmaq üçün insanda gələk zərgər gözü olsun da. Balacamızda zərgər gözü var imiş. Var və mən bu istedadı, çünki o qədər məşğul olmağa çalışdım ki, gecəmi, gündüzümü, bax belə qatdım bir-birinə, nə qədər elədim, nə qədər fırladım o tərəfə, bu tərəfə xeyir olmadı. Xudayarın portretini görürdük biz, səhv etmirəmsə. Mən çox istəyərəm ki, xahiş edəcəm ki səndən, Ayxan, mənə də öyrədəsən. Bunun bir sirri var mı, yəni, nəsə bir məxsus? Sirri deyəndə ona xüsusi alqartmaları olur. Xüsusi alqartmaları nə eləyəndə onlara eləyirsən 8 mərhələdə həll olunur. Tamam, o zaman gəl belə eləyək, o 8 mərhələni reklamdan sonra sən mənə izah edəyərsən. Sirri açırsan. Reklamlara keçək. Biz Ayxan tək bu kubik rubiklərlə sadəcə bunları yığmaq deyil, biz gördük də, yəni həm də rəsimlər. Və necə ki, biz şəhidləri tanıdırıq, şəhid ailələrini efirə dəvət edirik və onlar haqqında danışırıq, şəhidlər haqqında danışırıq. Eyni zamanda da Ayxan balamız da, Ayxan qaqaşımız da kubik rubiklərlə şəhidlərin rəsimlərini hazırlayırlar. Və mən bildiyimə görə biz artıq indi Xudayarın görüntüsünü görə biləcəyik. Keçdi xəyalımda, hız gözəl yurdum, duma
zamanlar başımda dastana döndü, dastana döndü. Değirle böyle sana yakışıdır, insancına ne zaten yakışıdır. Şair sorma vetene de yakışıdır. Adın cence könüm dastana döndü, dastana döndü. İkinci şəhidimiz isə Mehrac idi, yox? Bəli. Hazret Məmmədən düzəltmişdi, birlikdə. İndi bu gün də fikirləşirik ki, Cəbrayıl Dövlətzadan düzəldi. Ay, Ayxan, danış görək ki, səndə bax bu maraq, bu kubikları 3 il öncə yarandı. Haradan yarandı bu həvəs, bu maraq səndə? İndi mənə bunu görmüşdüm, aldırmışdım. Alanda mən elə bilirdim, bu sadəcə qarışdırma olmaz, belə qalmalıdır. Qarışanda elə bilirdim ki, xarab olur. Sonra YouTube'da bunun videolarını görəndə baxdım, yavaş-yavaş öyrəndim. Onunla bir dəqiqə 20 saniyə falan eləyirdim. Sonra daha tez eləmək üçün Həzrət müəllimin yanına getdim. Ona daha tez eləməyi öyrətdi, başqa metodunu eləməyi öyrətdi. 40 saniyə, 30 saniyəyə düşdü eləməyim. 30 saniyə, 40 saniyə eləyə bilirəm. Sonra da Həzrət müəllimin elədiyi portretlər gördüm. Onun elədiyi portretlərində mən də öyrətdi o, mən də eləyəm. Mən sındırdım. Mən çox üzr istəyirəm. İstədim qarışdırım, amma deyəsən, bax, deyirlər. Çıxırsın. Düzəldə bilirsən də sonra yenidən. Onu da sən bir dənə qarışdır. Onu elə qarışdır ki, görək onu Ayxan 30 saniyəyə... Bunu mən özüm istəyirdim. Mən Ayxanı istəyirəm, nəsə verim də. Baba, mən göstərin zənət olmasa. Göstərin, xayiş edirəm. Biz çox qarışdır, görək 30 saniyə onu. Göstərin mən, baba, indi baxın siz. Qarışdır. İndi mən bunu tez-tez özüm düzəldəcəm, bax. Bax. Düzəldə bilməyəcəm, alim qarışacaq bir-birlə. Düzəltdim. Düzəltmişdin də onu. Düzəltdim də bir ha, yaxşı da. Ay Allah, insan gəlir, dəhşətsən, necədir? Mən düzəltdim də, qurba olum. Yaxşı. İndi mən bunu qarışdırmaq istəyirəm. Sən bu nə qədər vaxtda düzəldə bilərsən, Ayxan? Bunu indi 50 saniyədən aşağı. 50 saniyədən aşağı. 50 saniyədən aşağı. Hazırsan mı? Hazırsan? Mən qarışdırıram burada, məncə yaxşı pis qarışdırmıram, istəyirəm qarışdırım. Ümid edirəm ki, hədə qırmayacaq, hə, məncə qarışdı. Yox, o heç elə düzəlməmişdim, yaranında elə deyildi. İndi gəl görəsən bunu neçə saniyəyə, axı artıq qarışdırmışıq, qoq qarışdırmışıq, qoq göstərək. Bir dənə, biz gəlin belə edək, Mehracan bağlı sujəti görək daha sonra. Buyur, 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 buyur. Sən başlayana qədər bir... Otuz bir, otuz iki, otuz üç, otuz dört. Hazırdır. 34 saniyə. Aferin. 34 saniyə bir təqdimatını elə göstərək. 34 saniyəyə. Mənim əlim ayağım əsir. Maşallah, mən bu uşağı görəndən sonra düşünürəm ki, bunu görəndən sonra biz bunu... Çox istedadlı bir uşaqdır, maşallah. Və dediyin kimi artıq yavaş-yavaş saniyələri azaldırsın. İlk öncə başlayanda ilk saniyə neçə idi? 2 dəqiqə. Mənə deyirsə, mən bir sutka işələnəcəm oyna. Görsən, hətta 2 dəqiqə eləmişdim. Məsələ tək o da deyil, məsələ tək o deyil. Tək əlindəki o göstərdiyi bu kubik-rubik deyil. Burada müxtəlif kubik-rubiklər var, görürsünüz. Müxtəlif ölçülü. Bəli, bəli, müxtəlif ölçülü və müxtəlif dizaynda. Bunların hər birini bacarırsan da, düzdür. Rəmbiyyəm, bu kubiklardan, bax gördüm, əsər özəlliklə kubik-rubik edənlər, şəxslər bəli, çoxdur, var və istedadlı gənclər, uşaqlar var aramızda. Həqiqətən də. Sadəcə olaraq mənim maraqlandırım oydu ki, bax, o cür özəl əsrəsim əsərləri yaradı. Bu əsərlərdə insanın üzünün rəngini və cizgisini elə tutmalısan ki, o rənglərlə ki, o insanın portreti yaransın. Yaxşı, bəs burada sənə xüsusi bir yardımcı eləyən, köməklik eləyən olurmu? Bunu mən proqramda birinci tək-tək kvadratlarla eləyirəm. Eləyəndən sonra düzəlişlərimi elə proqramda eləyirəm. Sonra çıxardan kubik-rubiklərini eləyirəm onun pdf-ini çıxardandan sonra.
köməkli eləyəndə də şəklini göndərirəm PDF-in Həzrət müəllimə, müəllimimə. Onunla məsləhətləşirik. Onunla məsləhətləşirik. Səhv deyəndə dəyişikliklər eləyirik üzündə. Bəzi əyri yerləri düzəldirik. Kölgə atmalısan deyək ki, hə. Elə. Dəyişikləri eləyir. Bəs ümumili liderimizin portretini hazırlamaqda necə? Ümumili liderimizin portretini 10 saatdə eləmişdim. 10 saatdə. Onu da qürur deyə hazırlamışdım. Sevə-sevə hazırladığım portretlərdən biriydi. Yəni, əslində, həm qürur verici, həm də insan üçün çox məsuliyyətli bir əsərdir onu hazırlamaq ki, və bunu özəlliklə kubik-rubiklə etmək ki, üzünün o cizgilərini tutmaq. Gəlin, baxaq, dostlar, görək, siz də bir qiymət verin, görək ki, bizim Ayxan da alınıb, yoxsa yox. Videonu izləyənlər hər kəs bir mənalı olaraq qeyd eləyəcək ki, bəli, biz burada qiymət verəcək deyəndə uşağımızın əl işinə qiymət veririk. Çünki bizim bu dəqiqə yeni yetməmiz elə bir insanın əsərini hazırladı ki, ümumilli lideri bütün dünya tanıyır. Və o əsərin ərsəyə gəlməsi üçün insan həyəcan keçirdir. Və görəsən ki, mən bunu necə hazırlayacam? Bunu izləyənlər mənə nə deyəcəklər? Tərifmi yağdıracaqlar? Yoxsa deyəcəklər ki, sən bunu çox pis etmirsən, çək etmə, yəni sənin əlində deyil bu, bunu bacarma, yaratma bunu. Amma sən sübut elədin ki, demək ki, içimizdə olan o vətənpərvərlik sevgisi, içimizdə olan ümumili liderimizə olan o sevgimiz ya tərəfindən yaradılan hər bir əsər elə bir ki, nurla bürünür. Bəli, elədir. Mən bilirəm ki, Ayxan həmçinin cənab Ali Baş Komandanın da rəsmini işləyibdir, kubik rubiklə. Onu müəllimimlə düzəltmişdim. Bilgə. O neçə saat ərsəyə gəldi? Onu da bir 14-15 saat eləmişdim. Elə mən istərdim ki, onu da baxaq. Dəmir yumruq. Dəmir yumruq olan və mən burada həmişə baxa-baxa sözü etən. Müəlliminə və sənə təşəkkür etmək istəyirəm. Müəllimi yəqin ki, biz indi izləyirsə ona təşəkkürümüzü bildirək ki, həqiqətən də gözəl bir əsər ərsəyə gətirmişsiniz və özü də bu dəqiqə 44 günlük müharibə dönəmində cənab prezidentin o dəmir yumruğu həm biz birlikdə güclüyük dedi, həm də eyni zamanda mənfur düşmənlərin başını bu yumruqla əzdi. Bəli, elədir. Mən istəyərdim ki, biz söhbətimizi davam eləyəcəyik, amma qısa reklam arasından sonra. Şuşaya gəlirik. Bəh-bəh, Ayxan. Ayxan, çox mu arzulursan Şuşaya getməyi? Danış biraz. Ya, bir sən Şuşada, bax, Şuşada sən yəqin ki, bəzi Şuşa şəkillərini falan görmüşsən sosial medyada, düzdürmü? Şuşamızın ən özəl bir ətri var ki, buna xarı bülbül ətri deyirlər. Xarı bülbül gülü deyirlər və xarı bülbül də hal-hazırda 2783 şəhidimizin simvoluna çevrilib. Bu xarı bülbül əsərini
müəllimi ilə bərabər yaratmışsan da, düzdürmü? Neçə günə, neçə saata ərsəyə gəlib? O, 2 günə ərsəyə gəlib, cəmi 18 saat falan idi. 18 saat ona vaxt sərf etmişsiniz, xarı bülbül əsərini yaratmışsınız. Və bununla da yaradaraq da nə mesajını göndərmişsiniz? Bunu şüaya görə, qələbəmizə, indi olduğu hala görə yaratmışıq. Bunu da çox rahat, sevə-sevə yaratdığımız əsərlərdən biridir müəllimimdir. Və eyni zamanda 2783 şəhidimizin ruhunun bir mücəssəməsi, onun deyir, əsəri olaraq xarı bülbülümüzün gözəl bir əsərini yaradıb. Biz də hər zaman...